Nizami Gəncəvi dastan, nağıl və əfsanələrlə yanaşı atılar sözləri və məsələləri tez-tez müraciə etmişdir. Onun əsərlərində aşağıdakı atılar sözlərindən rast gəlir. Heç kəsə zayranına tuş deməz. Keçi qaçmaqla kökəllər. Ağıllı düşmən, ağılsız dostdan yaxşı. İstənilmədin istəyirsinə, kör olmalısınız. Dahi Nizaminin ölməz əsərlərində istifadə edilir. Öz dərin zəkasını məhsul olabilir. İsə sığınılan atılar sözü məqamını işləmiş. Nizami bütün poemalar, istər müəllif sözlərində, istərsə də qəhrəmanların dilindəki deyilərdə həyatın müxtəlif sahələrini ifadə edir. Öz dövrünün ictimai, siyasi, əxlaqi normalarına müvafiq çox dərin mənalı fikirlər verilmişdir ki, bu fikirlər dahi şairin görüşünü, onun fəlsəfi didaktiklərini, hikmət və nəsihətlərini açıq edir. Nizaminin aforizmləri, onun ağır meydan haqqında dediyi sözlər, orta əzil qaranlıqları içərisində sönməz güneş kimi dünyaya ışıq saçır. Ey qibləyi zahir, nəfəyxanədən ərzək. Ey dini sevən, gəl rəhi bir canədən ərzək. Qəlbimdəki şəmin kimi yan, canimə nur saç. Fırlanma əbəs, adəti pərvanədən ərzək. Qanı dilimi almışsan, ey pərdən işin yar. Bir pərdə danış, pərdəyi tarxanədən ərzək. Ya gülçümal rəngini, ya kimi qaytar, ya quş kimi sal damla, ya danədən ərtək. Çox söyləmişəm, söyləyirəm bir də Nizami, can qoy rəhi eşqində bu peymanədən ərtək. Bir çox sürələr var insanlara, almasan yaxşıdır onları özəyə. Bir sözü ağzına alınca insan, qanında öldürsə yaxşıdır buna. Bu dünya donanıb döndükcə, qar səndən yaxşı sözlərdir yadigar. Əgər istəsən, haqqı inayət, pisti eləməyi kökündən tərk et. Həmçə dünyada yaxşıq da, yaxşı adamlıqda ədəbiyyat var, yaxşı adammışsın, yaxşı nizam. Yoxsa axı özün olasan bəddam, pis fikirsin, yaxşı bir insan, özgü əmat ədər hər zaman. Bir pisi getmiş olasənə, bir yaxşı insan özgəsinə, onu da, bunu da getmək əsla, dilini həmçə yamanda saxlamayacaq.